Abşeron rayonunda bıçaqlanma hadisəsi baş verib. Reportun məlumatına görə hadisə Xırdalan şəhərində qeydə alınıb. Mübahisə zamanı bıçaqlanan 1977-ci il təvəllüdlü Orucov Abdulla Cümşüdoğlu təcili tibbi yardım avtomobilinin köməkliyi ilə xəstəxanaya çatdırılıb və həkim nəzarətinə götürülüb. Müayinə zamanı ona bədənin müxtəlif nahiyələrində 5 ədəd kəsilmiş, deşilmiş bıçaq yarası diaqnozu qoyulub. Hadisənin təfərrüatı araşdırılır.